Çində vətəndaşlara bal verən sosial kredit sistemi qüvvəyə mindiyi vaxtdan intihar halları geniş vüsət alır. Dünyanın ən sıx məskunlaşdığı ölkə vətəndaşlarını kompüter və kamera sistemləri ilə izləyərək insanları davranışlarına görə təsnif edən sosial kredit sistemini 2020-ci ildən tətbiq edir. Sistemdə yüksək bal toplayanlar xəstəxanalarda daha az növbə gözləyir, sağlamlıq proqramlarında xüsusi endirimlər qazanır. 8 şirkətlə icra edilən tətbiq ilə vətəndaşların pul xərcləmə vərdişləri, sosial mediyadan istifadəsi, küçə davranışları ilə bağlı məlumatlar süni intellekt və alqoritmlərlə izlənilir, hesablanır. Sistemin daha funksional şəkildə istifadə edilməsi üçün Çin hökuməti bu 176 milyon olan kameraların sayını 2 dəfə artırıb. Sosial kredit sistemi ilə Pekin hökuməti insanların ballarına əsasən işə götürməkdən tutmuş təyyarə bileti almağa kimi sosial həyatın bir çox sahəsini qiymətləndirir. Normalara riayət etməyənlər qara siyahıya salınır. Müxtəlif kateqoriyalar üzrə qara siyahıya düşən 26 milyon 820 min nəfərin təyyarəyə minməsi, 5 milyon 960 min nəfərin isə sürətli qatarlara minməsi qadağan edilib. Ölkədə qara siyahıya salınan çinlilərin intiharı geniş vüsət almağa başlayıb. Bu sistem dünyanın bir çox ölkələrində fərqli qarşılanıb. Müxtəlif alimlər tərəfindən aparılan tədqiqatlarda sistemin müsbət tərəfləri və mənfi yönləri sübut edilib.